Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son bir hafta ərzində grip virusuna yoluxdu. Xəbərim yox idi. Bir neçə gün evdə yatıb, qızdırması olub. Qızı zəng vurub söylədi ki, anamın qızdırması var. Əli ayağı şişib. Gedib gördüm ki, bədəninə su gəlib. Onu dərhal özəl xəstəxanaya yatızdırdım. Oxu24.com bizim media istinadən xəbər verir ki, bu sözləri xalq artisti Nəsbəri Dostəliyevə Günün Sədası verilişinin canlı efirinə telefon vasitəsilə qoşularkən deyib. Sənətçi müğənni müğənni bacısı olan Zeynəb Dostəliyevanın vəziyyətinin olduqca ağır olduğunu söyləyib. Nəsbəri Dostəliyevanın sözlərinə görə bacısına təcili olaraq qaraciyər və böyrək köçürülməlidir. Bununla bağlı ölkə başçısına və Mehriban xanım Əliyevaya müraciət ünvanlamışam. İnanıram ki, Mehriban xanım mənim ikinci travma almağıma imkan verməyəcək. Bacımın yanına girirəm, onunla danışıram, məni tanıyır, görür, məni ağlayır. Həkimlərlə əlaqə saxlayıram. Qızdırması yoxdur, şişi yatıb, hələ ki özünə gəlib, ölüm səviyyəsinə gələn haldan çıxıb. Bu hala düşməsinə özüdür səbəb. Bütün varlığımla inanıram ki, mənə kömək olacaqlar.